Bismillahirrahmanirrahim. Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. 114 TV Nefrində mənəvi dəyər proqramını izləyirsiniz. Hər həftənin cümə axşamı bizim bu proqramı izləyə bilərsiniz. Unutmayın, paylaşmağı da dostlarınızla, tanıdıqlarınızla bu verilişi paylaşmağı unutmayın, əziz və hörmətli dostlar, izləyicilər. Bugünkü verilişimizdə həc missiyası ilə bağlı, həc ziyarəti ilə bağlı söhbətimiz olacaq. Qarşıda mübarək həc ayı gəlir, Zilhəccə ayı daxil olacaq yaxında, buna hazırlıqlar gelir və dünyanın müxtəlif yerlərindən insanlar Allah evinin ziyarətinə gedəcəklər inşallah, ziyarət edəcəklər. Allah onların ziyarətlərini qəbul eləsin, inşallah ki, getmək istəyən hər kəsə nəsib eləsin. Bugünkü söhbətimiz elə bu barədə olacaq. Qonaqlarımı sizə təqdim etmək istəyirəm. Belə ki, Qafqaz Müsəlmanları İdarəsinin Abşeron Sumqayt üzrə bölgə qazısı Hacı Rauf Sərdarov bizimlədir. Salamlayıram Hacı, sizi xoş gördük. Və Qəbələ bölgə qazısı Hacı Ceyhun Rüstəmov bizimlədir. Sizi də salamlayıram Hacı, xoş gördük. Bugün çox maraqlı suallarım var sizə, ünvanlanacaq inşallah. Düşünürəm ki, maraqlı cavablar da alacaq. Çox aktual bir məsələdir. Hər il həc mövsümündə və yaxud da həc mövsümü başlayar-başlamaz bir sıra suallar ünvanlanır, bir sıra iradlar meydana atılır. Ki, bəs, məsələn, indi mən iradlara gələcəm, inşallah o verilən iradlardır, sualları onlara gələcəm, amma ilk öncə istərdim ki, bir qısa bir baxış edək həccin mahiyyətinə, həcc səfəri Allahın əmridir, Quranda həccin yeri. İstərdik bu barədə danışaq, sonra inşallah sualları keçid alarıq. Buyurun, hansınız başlasanız, buyura bilərsiniz. Bismillahirrahmanirrahim. Mən ilk öncə hacı hazırlaşan, getmək istəyən, yəni niyyətlənən qardaşlarımızı təbrik eləmək istəyirəm. Allah azlarını məqbul eləsin, məbrul eləsin. Getməyənlərə təkrarən ortalığa nəsib eləsin. Bu niyyətdə olanlar kim varsa Cəmi Məhəmməd ümmətindən, yəni hac ibadətini yerinə yetirməyə Allah Taala bu ümmətə nəsib eləsin. Həc ibadəti həqiqətən də ağır və şərəfli bir ibadətdir. Həc ibadəti həm insanın maddi baxımından, həm də fiziki baxımından yerinə yetirilən bir ibadətdir. Hac ibadəti ömründə bir kəz yəni yerinə yetirilən bir ibadət, ibadətlərin sonuncusu İslamında kamil olmasıdır. Hac ibadəti həm Quran-ı Kərimin ayələrinə baxdıqda, biz qısa olaraq qeyd edim ki, Allah Taala Quran-ı Kərimin surələrində İbrahim əleyhissalamı, oğlu İsmail əleyhissalamı evi inşa etdikdən sonra bəyan edir ki, insanları, bütün bölgələrdən insanları hac ibadətinə çağır, dəvət edir. Bu ayə belə keçməkdədir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem də hədis şərifində buyurur ki, yəni İslam 5 əsas üzərində də qurulubdur. Onlardan da biri, əsasların biri hac ibadətini yerinə yetirməkdir. Həc, yəni İslamda ibadətləri bir neçə xüsusiyyəti var, bir neçə baxımdan, bir neçə yöndən ibadətlər yerinə yetirilir. Amma əsas olan ibadətlərindən məqsəd insan Allahı tanıması və öz yaradılış qayəsini tanımaqdan gedir söhbət. Və bu baxımdan da Allah Taala bizə hac səfərinə çıxmağı, ömürdə bir kərə hac səfərinə çıxmağı vacib buyurmuşdur. Səfər haqqında bir cümlə qeyd edim. Yəni insan səfərə nəyə görə çıxır? Səfərdə insanın məqsədi, yəni arzu və istəklərinə çatmaq, tələbatlarını ödəməkdən ötəri səfərə çıxır. Səfərlərin demək olar ki, əksəriyyəti insanın ixtiyarındadır. Yalnız bir hac səfəridir ki, Allah Taala bunu ömürdə bir kərə bu səfərə çıxmağı, gücün çatdığı təqdirdə bu səfərə çıxmağı insanlara vacib buyurmuşdur. Və bu səfərlərin içərisində də, yəni hac səfəri insanın Ramazanda olduğu kimi insanın o nəfsinin təmizlənməsi, paklaşması baxımından hac səfəri önəmli olan bir ibadətdir. Biz hacın yəni əhkamlarına baxdıqda, hac ibadətinə baxdıqda görürük ki, hac insan nəfsinin paklaşması üçün olan bir məktəbin başlanğıcıdır. Məsələn, hac ibadətində təvəccüh ilallah və həşrül əməm Allah. Yəni Allaha bir yönəlmək var, Allaha qarşısında bir həşr olunmanın hiss etməsi var.
Yəni hac qiyamətin bir probasıdır, bir yəni nümunəsidir. Yəni iman gətirən adam hər kəs bilir ki, yəni Allah biz bu dünyada imtihan dünyasındayıq. Allah bizə yazmış olduğu bir ömür var. Hər birimizdə o ömrü Allah'a layiq keçirməyə bizlərə nəsib eləsin, amma sonunda ölüm var. Və bu ölümdən sonra da axirət dünyası var. Bir Allah qarşısında bugünkü yəni Allah təala Quran ayəsində də baxdı, gördü ki, mən sizi yaratmaqda məqsədimiz sizin görə hansı əməllərin sahibisiniz. Allah təala belə buyurur. Və bu əməllərin hesabatını vermək bir vaxtı gələcək çatacaqdır. Və o vaxtı, yəni o qiyamət gününün təzahürünü əyani şəkildə görmək istəyən hacda onu görə bilir. Hacın ikinci insan üçün nəfsin paklaşmasından belə önəmli məsələlərdən biri, hacca çıxan adam, hacda səfər edən adam özünün dilinə sahib çıxmalı, əməlinə sahib çıxmalı, öz əxlaqına sahib çıxma yönlərini öyrənir orada. Çünki hacda hər zaman, hacı qardaşımıza bilir, hər ibadətləri yerinə yetirərkən təlbində ləbbeyk, təkbirlər gətirir, zikirlər deyilir, Allah'a xatırlanır. Yəni insan özünün bir əxlaqı baxımından düzəltməyə çalışır. Dil qəlbə bağlıdır. Yəni qəlbin süzgəcindən keçənləri dil təzahür edir. O qəlbi təmizləməyin yönləri, o qəlbə iman doldurma yönlərindən biri də yəni hac ibadətidir ki, insan orada o qəlbinin imanla dolmasını, Allahı dərk etməsini, Allahın özünü Allahın qabağında sabahlarım necə həşr olunduğunu və ona hazırlıq ki, yəni mən sabahlarım o həşr olduğunda necə olmalıyım, bax o tərbiyəni bilmirəm. Hacın ibadətlərinə baxdı, məsələn, hər bir ibadətin sonunda Allah Taala'nın insandan bir duasının qəbul olunmasının bir yönü. Onu da hacda bizə məsəl üçün İbrahim əleyhissalam öz duasında bizə öyrədir ki, dua edir ki, Allahım, sən bizdən bunu qəbul et, sən eşidən, sən bilənsən. Yəni biz də dualarımızın sonunda, bu ibadətlərimizin sonunda Allah Taala'dan təmənna etmək ki, Allahım, bu ibadətləri gözəl bir şəkildə yerinə yetirməklə ümumiyyətlə yəni ibadətləri yerinə yetirməyin Allah Taala'nın bizim ibadətlərimizə bir o qədər yəni ehtiyacı yoxdur. Biz o ibadətlərlə özümüzün nətə deyirlər, əxlaqi dəyərlərimizi, mənəvi keyfiyyətlərimizi düzəltməkdən ötəridir yəni bu ibadətlərin bizə verilməsi. Və bu ibadətlərin sonunda da ki, Allahım, mən bunu gücüm çatdığı qədər yerinə yetirə bildim və gücüm çatdığı qədər öz üzərində bu tərbiyə işlərini görə bildim, sən Allah Taala bunu məndən qəbul elə. Yəni hac məqsədinin qısa olaraq yığcamda belə bir mahiyyəti var. Necə ki, oruc ibadətində olduğu kimi, yəni insan mələ götürən, yəni az qalmaqla nəyə nail ola bilərsən, amma əslində az qalmaq deyil orada. Yəni o az qalmağın içərisində dərin bir fəlsəfəsi var, dərin bir mənalar var ki, insan o vasitə ilə, o üslubdan özünün tərbiyəsini etmək, iradəsini gücləndirmək, nəfsinə hakim çıxmaq yollarını öyrənməkdir. Hac ibadətində də bax belə bir yolları görür ibadətdə. Hacı söz sizindir, buyurun sizdən də məlumat alaq. Bağışlayan və rəhm edən Allahın adı ilə. Mən də bizi izləyən əziz tamaşaçılarımıza salamlayıram. Gözəl alimimiz toxundu həclə bağlı mövzulara, qısa-qısa toxundu. Həc ziyarəti elə bir ziyarətdir ki, həc ibadəti elə bir ibadətdir ki, biz gərək saatlarla, günlərlə oturaq, onun haqqında danışsaq, bəlkə də kifayət eləməz. Çünki həc özündə bir çox şeyləri ehtiva edir. Həc ziyarəti Allahın əmridir. Necə namaz Allahın vacibi də əmridir, necə oruc Allahın vacibi də əmridir. Həc də Allahın buyurduğu bir əmridir. Və bu insanlara vacibdir, hansı insanlara? Burada müəyyən şərtlər var. İnsan o şərtləri əgər özündə ehtiva edirsə, həmən insan həc ziyarətinə gedə bilər və hacı çox gözəl qeyd elədi ki, həc ziyarəti o ibadətdir ki, digər ibadətlərdən fərqlənir. Nədə? Bəzi ibadətlər var, biz onları gündə yerinə yetiririk, məsələn, namazdır. Bəzi ibadətlər var, onları, məsələn, biz ildə bir dəfə yerinə yetiririk, oruc kimi. Bəzi ibadətlər var, canı ibadətlərdir, bəzi ibadətlər var, mali ibadətlərdir, məsələn, zəkat mali ibadətdir. Həc elə bir ibadətdir ki, sanki həm mali ibadəti, həm canı ibadəti özündə ehtiva edir. Və çox maraqlıdır ki, bu ibadət insana ömürdə bir dəfə vacib olarsa, bayaq dediyim şərtlər müqabili, insanın ona maddi imkanı olarsa, canının sağlamlığı, qarşıda bir mani olmarsa və bu insan nə edə bilər? Həc ziyarətinə gedə bilər. Bəzi insanlar bugün sual verirlər ki, hamı istəyir həccə getsin. Həc hamıya vacib deyil. Həc Allahın buyurduğu, yəni şəriətin, fiqhin buyurduğu qaydalar o insanda varsa, o ehkamlar, o şərtlər o insanda varsa, o insanlara vacibdir.
Ve həc ziyaretini biz ederken hacı qeyd elədik. Quran-ı Kerimdə bir surəmiz var. Həc. Həclə bağlı Həzrəti İbrahim əleyhissalam, İsmail əleyhissalamın həyatı ilə bağlı olan hadisələrdir ki, bugün həccə gedən insanlar sanki İbrahim əleyhissalamın o qədəm qoyduğu torpaqları bir-bir yeridir. Həzrəti peyğəmbərlərin və sonuncu peyğəmbərimizin qədəm qoyduğu yerlərdə həcc zəvvarı da gedir onları yerinə yetirir. Həcdə biz baxanda baxın həcc birlik bir ibadətidir, vəhdət bir ibadətidir. İnsanları bir araya gətirən bir ibadətdir. Biz bugün birliyə çox ehtiyacımız var, vəhdətə çox ehtiyacımız var. Və Kəbə evi milyonlarla insanı, baxmayaraq onların məsələn, bəzi fiqi məsələlərində, şəhri məsələlərində ixtilaf olsa da, amma Kəbə evini təvaf edəndə və yaxud ehramı giyəndə hamı eyni şəkildə, eyni formada o ibadəti edir, o ehramı giyir. Orada heç kəs biri digərini nədəsə fərqləndirə bilməz. Deyə bilməz ki, bu hansı məhzəbin və yaxud hansı fiqin daşıyıcısıdır. Kəbə, həc bizi birləşdirən, Kəbə bizi birləşdirən bir ibadətdir, bir ziyarətdir. Və çox maraqlıdır ki, bu ibadətə, bu ziyarətə gedən insanlar, bəzən insan malından keçər, pulundan keçər ki, bir rahatlıq əldə eləmək üçün. Çox maraqlıdır ki, həcc ziyarətində Hacı bayaq qeyd elədi, məşəqqət var, çətinlik var, sıxıntı var. Ümumiyyətlə, mən həccə gedən insanlara, mən deyərdim, Allah ziyarətlərini qəbul eləsin, gedməyənlərə Allah nəsib eləsin. Həcc ziyarətinə gedmək istəyən insanın ilk öncə gələ səbir olsun. Səbir edə bilsin. Çünki həcc səbrin nümayişidir. Orada istihava olur, insan iki ehram, yəni elə bil, sanki bir kəfənə bürünmüş olur. Orada Ərafata çıxmaq, orada Müzdəlifəyə getmək, orada Mina dağına getmək, o ziyarətdə gün ərzində Kəbəni təvaf etmək, Səfa Mərvada səy etmək, bütün bunlar çətinlikdir, sıxıntıdır. Təsəvvür edin, bir insan, yəni, yenə deyim, insanlar çox rahatlıq axtarırlar, amma həcc ziyarətinə gedən insan sanki bütün bunları kənara qoyub öz Allahın buyurduğu o əmri yerinə yetirir. Həcc həm də aşiqlə məşuqun bir görüş yeridir. Və bu ibadət Şükür Allah, bugün Azərbaycanımızda, əgər Sovetlər dönəmizdə bizim məscidlərimiz bağlı idisə, biz cəmaat namazı nə idi bilməzdik. Biz adətən ustadlardan dərs alanda cəmaat namazı bəhsinə toxunmazdıq, həc bəhsinə toxunmazdıq. Amma indi şükür Allah, həm həclə bağlı, həm cəmaat namazı ilə bağlı məscidlərimizdə insanlar ibadət edirlər. İnsanlar bugün həc ziyarətinə gedirlər. Dünyanın müxtəlif ölkələrindən, müsəlman ölkələrindən, hətta qeyri-müsəlman ölkələrindən olan müsəlmanlar belə həcc ziyarətinə gəlirlər və onlar orada bir yerdə o ibadəti, o itaati yerinə yetirirlər. Böyük bir ziyarətdir, böyük bir ibadətdir. Burada həcc ziyarətində insan Kəbəni təvaf edərkən orada dualar edir, sonra İbrahim məqamında namaz qılır, gedir Səfa Mərvada səy edir. Bunlar hamısı Yenə deyirəm, Peyğəmbərlərimizin və sonuncu Peyğəmbərimizin və İbrahim əleyhissalamın qoyduğu bir dəstəxətdir ki, biz də bugün onunla gedirik. Və sonra insan orada bu ibadətləri yerinə yetirdikdən sonra Ərafat çölünə gedir. Ərafat çölü elə bir yerdir ki, insanın orada günahlarının bağışlandığı bir yerdir. İnsanın özünü tanıma, özünü dərk eləmə bir yeridir. Siz təsəvvür edin, hədislərimizdə vardır ki, bayaq hacı toxundu, Ramazan ayı bir ibadətdir. Həcc də elə bir ibadətdir ki, insan orada bir mənəvi, bir ruhu, bir fitri rahatlıq tapar. İnsanın fitrətinin, ruhunun, mənəviyyatının elə bir sakitləşdiyi, aramlaşdığı bir ibadətdir. Ərafatda, deyir, hədislərimizdə var ki, Ramazan ayında insan özünü bağışlada bilməsə, onun bir şansı qalır ki, Ərafatda geçsin, dua eləsin, özünü bağışlada bilsin. Və Ərafatdan çıxdığından sonra insanlar Müzdəlifəyə tərəf hərəkət edirlər. Müzdəlifədə bayaq hacı qeyd elədi, Məhşər-ül-Hərəm, qiyamətin kiçik bir səhnəsidir. Təsəvvür, hər insana onun belə deyək, ölçüsü qədər bir yer verilir ki, insan orada şeytanı daşlamaq üçün daşlar yığırlar və sonra növbəti addım gedirlər Mina çölünə, Minada insanlar yerləşirlər, Minadan ibadətlərini yerinə yetirdikdən sonra şeytanı daşlayırlar və gəlib qurbanların kəsirlər. Və qurbanların kəsdikdən sonra belə deyək, təqsir edirlər, həlq edirlər, başlarından, saçlarından bir qədər kəsirlər. Bununla da və yaxud da ki, tamamilə saçlarını kəsilir. Bunlar da həcc ziyarəti sanki belədir, bu şəkildə bitmiş olur. Və sonra yenə də hacı digər ibadətləri yerinə yetirir. Bütün bu ibadətləri insan yerinə yetirəndə, insan təsəvvürünün iki ehramın içində, iki ağ parçanın içində bütün dünyadan təcrid olur özü və Allahıdır. Bütün bu yol boyu, bu məşəqqətlərdə, o çətinliklərdə insan bir növ qiyamətin kiçik səhnəsini yadlayır.
Bu şekilde biz... Mən... Biraz... Bu güzel bir şey toxundu. Yani birincisi yani çok önemli meselelerden yani bir vəhdətin yaranmasıdır. Burada ihtilaflar yani insan yaşadığı yerinin ürünüdür. Yani insan yaşadığı yerde yarattığı yerde orada fərqlər ola bilər. Yani ziddiyyət də ola, yani her hansı bir əməli yerini yetirməkdə orada bir fikirlər ola bilər. Əsas olan əqidəmiz birdir, əqidədən gedir söhbət. Əsas onu Allah'a iman gətirməkdir, Allah'ın vəhdaniyyətini tanımaqdır, Kəbəmiz birdir, Quranımız birdir, Peyğəmbərimiz birdir, Qibləmiz birdir. Əsas olan budur. Amma hansısa icraat baxımında fərqli ola bilər. Bugün hər bir başqa bir rayonda yaşayan adam, məsələn, başqa bir işi görə gücü çatdığı qədər, başqa bir nəsə. Yəni bu icraat baxımından bu şeylər də ola bilər, bunlar normaldır. Yəni, amma ümumi inanc baxımından hamımızın bir yerdə olması və onun da təzahürü haz ibadətdir. Və Allah Teala yaratdığını bilir ki, onun nəyə ehtiyacı var. Yəni yaradan Allahdır və bilir ki, bu yaratdığımın nəyə ehtiyacı var. Ona görə bizə Allah Teala həm zamanı baxımından, həm də məkanı baxımından. Zamanı baxımından, məsəl üçün, Ramazan ayını bir zaman dilimində bizə verdiyi kimi, bir məkanı baxımından da bir məkanı bizə ibadət baxımından o məkanı bizə göstərir və onun içərisində bir dərin bir fəlsəfələr var. Dərin bir nətə insanın özünə dərs çıxara biləcəyi bir yönlər var. Yəni, Allah şans verir ki, hazır görür. Seçilmiş insanlardır, yazıq. Baxın, təsəvvürlə 10 milyon insan içində, bugün əgər Azərbaycanımızda 1000 nəfərə yaxın insan gedirsə, təsəvvürlə bu 10 milyon insan içində bu seçilib. Bəli. Dünyada da seçilmiş insanlar, elə bil, o hədzi... Yəni, Allah Teala onları sanki elə biləmiş seçib ora göndərib, yəni üstə bir fürsət baxımından bir imkan yaradıram ki, sizə. Çünki yenə deyim, insan ayda da buyurdu ki, əstəğfirullah, xulqəl insana dəifə. Yəni insan hər zaman, yəni yaradılış baxımından deyir, insan deyir, zəif yaradılıbdır. Amma insan ağlı gücü nəticəsində deyir, dağı yerindən oynadır belə. Amma bu baxımdan Allah Teala... Hacı baxın, üzr istəyirəm, dediniz, qeyd elədiniz. Həc həm dəvətdir, həm ziyarətdir, həm ziyafətdir. İnsan Allahın dəvətinə gedir. Kəbə evin ziyarət, orada ziyarətlər deyil. Həm də Allahın qonağıdır. Çox maraqlıdır. Belə bunu Allah bu cür istəyib insandan və bəzi yerlər var müqəddəsdir, bəzi vaxtlar var müqəddəsdir. O ibadətləri də yerinə yetirərkən, yəni hacda onun ibadətləri yetirir. Onun hərəsinin özündən bir Allah Taalanın bir istəyi. Yəni sanki biz Allah Taalanın qabağında o əhdimizi təzəlləyirik. Yəni biz necə kəlmə şəhadət gətirib Allah Taaladan əhd bağlamış, o əhdimizi yeniləməyin bir fürsətini bizə verir. Məsələn, hac Ərəfatdan başlayır. Yəni hədisdə də gəlir, yəni hac Ərəfatdan başlayır. Ərəfatda Allah Taala bizə səhər günü şahid tutmaqla gün batana qədər bizə deyir, dua edin, bağışlanma deyin. Ancaq yəni Ərəfatdakı bizim ibadəmdir, ancaq deyirsən istiğfarla, tövbə ilə. Yəni bu əməllər ola bilər, az önce qeyd elədim, yəni insan yəni yaradılış baxımından zəif, yəni hər zaman öyüdə, nəsihətə, kəramətə möhtac olan bir insandır. İnsanın bu və ya şəkildə istəsə də istəməsə xətalar sadır ola bilər. Yəni xətalar nədir? Tam Allahın buyurduğu kimi səbir ola bilməkdir. Ola bilər dilindən, qövlündən, feylindən, kim nəsə, məsəl üçün, kobuz sözlər deyə bilər. Yəni, bu kimi yəni, xətalar ola bilər və bunların silinməsi üçün, özünü təzədən, o əhdinin yeniləməsi üçün Allah Teala deyir, sən bax, bu günəşi şahid tutursan, səhərdən axşama qədər, gün batana qədər burada dua edirsən. Ərafatdan gəlirik Müzdəlifəyə. Çox üzr istəyirəm, bu yerində, bu yaxınlarda da müəyyən bir iradlar tuturlar da, təbii ki, dırnaqarası ilahiyyəsi. Məsələn, deyir, günah yuman makinasıdır sanki, bəziləri gedirlər orada günahlarından tövbə edirlər filan, o Ərəfatda olan, bax buna aydınlıq gətirməyinizi istərdim. Ona bir aydınlıq gətirəcəm, çünki yəni Allah Taalanın bizə verdiyi ibadətlərin məqsədinə baxdığında, fəlsəfəsinə baxdıqda gör ki, bəli, Allah Taala bu duaların edilməsi, dua nədir? İnsanın Allahdan olan münacatıdır. İnsanın etdiyi xətaların bağışlanmasının bir vəsili olan biz dua edib Allah Taaladan bunu təmənna edirik. Allah Taala da bizə Quranda deyir ki, sizin dualarınız olmasaydı sizin vay halınıza var. Siz dua edin, mən sizin dualarınızı qəbul edirəm. Məni çağırın, məndən istəyin. Bunu Allah istəyir. O duanı əstəcib ləkum yəni. Yəni mənə dua edin, mən də sizə cavab verim belə. O duaların istənilən yerlərindən birində bax bizə hacı yaradıbdır. Onun Müzdəlifəyə gəlir, Ərəfatdan çıxıb Müzdəlifəyə gəlir. Müzdəlifədə isə biz ayı şahid tuturuq. Ərəfatda günəşi şahid tuturuqsa, Müzdəlifədə ayı şahid tuturuq. Müzdəlifədən keçirik o Minaya. Minada şeytana daş atmaqdır, qurban kəsməkdir, saçı qırxmaqdır. Yəni bu əməllər qısa olaraq nə deyim? Yəni insan öz malından keçərək, o saçın qırxmaqla, yəni mən bu başımı sənin yolunda qurban verməyə hazır olduğunu göstərən bir əməllərdən biridir. İnsan şeytana o da gedib daş atmaqdan
büyünlerin böyle istehzayla yanaşırlar da böyle de deyirler ki orada getdi, orada hiçbir şey yoktu, şeytanın daşı. Aslında o değil. O yani o insan yani içerisinde olan kini, kürbeti, nifreti, pahalı ona bir daş atmaqdır. Eğer imanla gelirsen, dərkiliyerek gelirsen sen mesela yani sen dərkiliyerek gelirsen sen. Ben bir misal getirim de böyle yani hazırdan bu burada günümüzde olan bir misal getirim. Mesela biz rəhmətə gedənlərimiz olur. Biz bunları aparıb qəbristanlıqda dəfn edirik. Biz orada iki grup insan görürük. Yani bizim yani bu din xadimləri olarak yani biz o cənazə işinlə məşğul olduğumuzu görən burada iki insanları görürük. İnsanların biri təfəkkürlə gəlir ki, mən daha vaxtsa bura gələcəm. O girəndə də ora sayğıyla, ehtiramla düşünür. Görürsən çıxanda da fikirdən çıxır ki, mən nələrlə məlim ki, mən sabah qayıdacağım yeri buradır. Çünki mən 50 il, 60 il yaşamışam, gördüklərim, görürüm ki, hamısı burada gəlir. Amma insanlar təsir qoyur. Amma insandan bir qismi var ki, ola imanın zəifliyinə deyim. Bəlkə də biraz nəsə dünya işləri olar aldatdığından deyim. Bəlkə də mənim bir şeylərim belə görsün ki, belə kimsə görsün deyib mən ora gəldim. Gəlir belə. Cənazə dəfn olunur. 2 nəfər, 3 nəfər bir qrup halında başlayırlar elə dünya söhbətlərinə inanmır. Yəni bu insanlar bilirsən, hətta qeybət edənlər. Belə bir misal gətirdi. Allah Taala'nın yaratdığı bu dağlar, meşələr nə tər bir-birinə oxşadığı kimi insanlar da bir-birinə oxşayır. Zaman da Allah'ındır, insan da Allah'ındır. Ama sadece o dağların içerisinde olan o meyveler farklıdır. İnsanlar da bugünlerin farklıdır. Birbirlerine oxşamamda oxşuyuruq. İnsanlar ama sağlıklı farklılıklarımız var. Necə ki, Peygamber sallallahu aleyhi ve sellemin dövründə Peygamberi görüb ona iman getirmeyenler olduğu kimi veya Peygamberimizi görüb ona münafiqlik edenler olduğu kimi bu insanlar kıyamete kadar olacaktır. Təbii. Bu insanlar yani bunun olmasında da Allah Teala onların olmasında bizim için bir örnekdir yani. Bunu Allah Teala'nın ihtiyarındaydı, gücündeydi, kudretindeki ki onlar olmasa. Ama sadece onların mesela yani şeytanın olması bizim için bir örneğin bir vesilesi. Yani onun olmasında da bize bir hikmet vardı. Yani faydaları var. Faydaları var. Yani bu insanlar da büyünlerim onlar o sözleri atanlar, istihza edenler. Yani dediğim bu nedir? O imanla gedenler ondan ders çıxardılar. Yani bir ders çıxardılar böyle. Ama kimse gibi bilsin ki ben oraya geldim ki yani desinler ki ben hacıyım böyle. Onlar için yani tabii ki yani orada bir bakın o dediğimiz sual ki eğer günah yuman makinasına kalsa insan ümumiyyətlə bayağı hazırda zayıf bir varlığıdır. Bizim hamımızın büyüklü kişiliği, bilerekten bilmeyerekten günahlarımız var, səhvlerimiz var, hatalarımız var. Yani biz peygamberleri, imamları, məsumları ondan kənar her bir insanın xətası, səhvi, günahı var. Əqidəmizə görə, düşüncəmizə görə. Bugün o sözü deyənlərin də günahı var, xətası var. İnsan axı haradasa bir yerdə öz xətasını, öz səhvini, öz günahını etiraf etməlidir. Ya namazında eləyər, ya məscidində eləyər, ya orucda eləyər, ya Quran oxuyanda eləyər, ya dua edəndə, ya zikirdə. Məkkədə, həcdə bir fürsətdir ki, insan üçün böyük bir şans yaranıb ki, həm özünün günahlarının bağışlanmağını Allah nə istəsin. Bu bir fürsətdir, bu bir nemətdir. İnsan bunu düşünsə, bilirsən o insanlar oraya gelmeyebilirler, onu görmeyebilirler. İnsan onu gedib, yaşamayınca, görməyincə, bəli bu kimi sözler olabilir. Zaman zaman Hz. Resulullah'ın özünün dövründə də bu sözler olub, danışılıb, söhbət olub, dünən də olub, bugün də var, sabah da olacaq. Bu söhbət edənlər öz söhbətlərini edəcəklər. Bir iş var ki, bayağı dedi ki, bu ilahi bir əmirdir. Siz təsəvvür edin, milyonlarla insan dünyanın hər bir yerindən, bu tək Azərbaycandan deyil ki, bunun böyük alimler var, mütefekkirler var, başka peşe sahipleri var. Bugün Avropanın özünden, Qərbin özünden ne kadar insanlar İslamı kabul edib. Gəlirlər, o Kəbə evini təvaf edirlər, orada ibadet edirlər, orada dua edirlər, Allah'tan bağışlanmak istəyirlər. Bu elə bir gözəl bir neymətdir ki, bu ruhla, mənəviyyatla, fitriyyatla bağlı olan bir şeydir. Bunu biz ne kadar istəsək də o bir insanın ki, qəlbi əgər möhürlənibsə, Qulağı kardırsa, göz kordırsa, o perdeler örtübsə, ona ne kadar deyilsə, o insanlar dərk eləməzlər. Bir daha deyirəm, həc ziyarəti. O ziyarətdir ki, insan onu yaşamalıdır. Yaşamasa, insan onu dərk edə bilməz. Məsələn, Hacının sözünə qüvvət, o dərkdən gelir söhbət. İnsan bir Səfa ilə Mərvə arasında orada səy edir. 7 dəfə gelir belə. İnsan o səy edərkən dərk eləməlidir ki, Quran ayələrinə baxırıq. Məsələn, bu səyin təməli hardan gəlir? Səyin təməli Quran ayələrini baxdı, Peygamber sallallahu əleyhi və səlləm hədisinə baxdı, görür ki, Həcər anamızın orada səy etməsidir. Ondan indi biraz qabağa keçək. İbrahim əleyhissalam, yəni tarixdən də bilirik, Quran qıssələrindən də və İslam, yəni İslam tarixini, din tarixini də görür ki, bu başqa dinlərdə də bunu biraz aşağı, biraz yuxarı fərqlilər, yəni qeyd edirlər ki, İbrahim əleyhissalam Həcər anamızı o Fələstin deyə o ərazilərdən gətirib bu yerdə yerləşdirir. Yəni, mən tarixi bir o qədər də getmək istəmirəm, burada uşağın olmasını fərqliliklə belə. Həcər anamız burada yerləşərkən İbrahim əleyhissalama sual verir.
Yani bu senin isteğindir, yoksa Allah'ın emridir? Yani o koyup giderken, o çöllük bir yerde, sehralık bir yerde, susuz kumsal, bir yerde, yani hiç ne bir şey, Kur'an ayelerinde değil. Yani orada hiçbir şeyin bitkinin olmadığı bir yerde, terk edip giderken İbrahim Aleyhisselam'a sual verir. Bu senin isteğin neydi, yoksa Allah Teala'nın emriydi? İbrahim Aleyhisselam sadece dedi, bu Allah'ın emridir. Onda dedi, sendir git, Allah mene yeter. Ve Allah yetir. Yani insanın Allah'a inamı, Allah'a tevekkül etmesi, Allah'tan ürəkdən istemesi neticesinin dərk eləməlidir ki, Allah'tan istedi ve Allah Teala onu orada, o susuzluğu olan bir yerde, o qayalıq olan bir yerde zemzem suyunu getirdi. Elə bir su verdi ki, elə bir su verdi bugünə kimi. Bəli, bugünə kimi de axır. Ve elə bir sudur ki, hə, elə bir sudur ki, tarixi biz baxdıq gör, bir neçə müddət, yani çox, harca 10 il, 15 il, 17 il belə bir məsafəni göstərirlər ki, o məsafə dövründə ana, bala yalnız o sudan qidalanıblar. Yani başka bir yemek. Yani İlahi möcüzədir. Yani bir möcüzədir bu. Ondan sonra bəli, hə, cürhümlər qəbirəsi gəliblər, keçiblər, orada sonra artıq yani yerləşmə başlayıb, məskunlaşma başlayıb. Bəli. Yaşayış. Ona görə o təvafı edər, səyi edərkən, təvafı edərkən insan bu dərkin içərisində olmaq ki, bax bunu edənlər bu məqsəd etmişdim. Mən də bu məqsəddən Allaha təvəkkül edib və bütün işlərimi Allahdan istəsəm, təmana etsəm, bağışlanmağımı da, dünyəvi işlərimi olan, yəni arzu istəklərimi də, hacətlərimi də Allahdan, Həcər anamız dediyi kimi, Allah mənə yetər deyib bu müqabildən istəsə, dərk etsə, o bu məktəbdir, onu öyrətmə məktəbidir. Hacı, o bizim etdiyimiz ibadətlər ki var, həc ibadətləri, həc ziyarəti, orada olan ayinlər, dini ayinlər, bunları bizdən öncə kimlər etmişlər? Müqəddəslər etmişlər, din böyükləri etmişlər, ondan öncə peyğəmbərlərimiz etmişdir. Hacı bayaq deyir, İbrahim Əleyhisselamın, İsmail Əleyhisselamın, Həzrəti Rəsulullahın və onun sahabələri, Əhl-i Beyt, hamısı bu ibadətləri yerinə yetiriblər. Biz də onların qoyduğu xətlə bu ibadəti, həm Quranın buyurduğudur, Allahın hükmüdür, əmridir, bayaq dedik, həm də ki, insan ora gedəndə, bir daha deyirəm, o izləri, o ayaq izləri ki, Həzrəti Rəsulullahın izləri vardır, biz də o izlərlə gedirik, bax, bu ibadəti, itaatləri yetirir, möhtəşəm bir ibadətdir, gözəl bir ibadətdir. Həqiqətən insan hər il gedir, o çətinliyi, o sıxıntını görür, amma gələndən sonra, hazır onu təsdiqlər ki, təkrar-təkrar insan darıxır ki, gedib yenə o ibadəti, o ziyarəti yerinə yetirir. Bir məsələyə toxunmağınızı istərdim. Daş, iftiralar da var da bilirsiniz də, hər il olduğu kimi. Güya ki, orada daşlar yığılır, həcilərə satılır. O hacılar Müzdəlifədən yığırlar da, oradan nəsə alırlar göyə belə. Mən belə bir şey müşahidə eləməmişəm orada şəxsən. Və aparıb atırlar, təzdən o daşlar yığılır, təzdən hacıların özünə satılır. Bax, bu belə bir iddia bugün var. Bugün insanlar, gözəl bir sualdır. İndi çoxları bilir bunun cavabını, indi hacı da yəqin cavablandırır. Bugün insanlar bir çox yerə israfçılıq edirlər, pul xərcləyirlər. Heç onların adını tutan yoxdur. El ilk iş gəldi Allahın əmrinə, həccə gəlib çatanda, görürsən ona müxtəlif don giydirlər, müxtəlif söz deyirlər, müxtəlif belə pafuslu sözlər danışırlar ki, insanların fikirlərini yayındırsınlar. Əgər bir insan xeyriyyəçilik eləmək istəyirsə, ehsan eləmək istəyirsə, yardım eləmək istəyirsə, imkanlarından eləsin. Bu eləsin, ona heç kimsə demir. Nə gözəl insan, həccə gedən insana da biz demirik ki, sən həccə gedirsən xeyriyyəçilik eləmə, yardım eləmə, tələbəyə kömək eləmə, kimisə müəyyən ehtiyaclarını ödəmə. Nə gözəl, onu da eləyər, bunu da edər. Amma bunu sırf həccə gedən insana şamil etmə, digər insanlara şamil etmə, bu özü bir ədalətsizlikdir. İkinci bir, o siz dediyiniz sual, şeytanı daşlamaqla bağlı, mənə də rast gəlir bu sual ki, orada göyə pul verirlər, daş alırlar, sonra da o daşı vururlar, təzədən oradan gətirirlər. İnanın, bunlar hamısı yalan, böhtan, iftiradır. Zəvvar, Hacı bayaq qeyd edir, Ərafatdan Müzdəlifəyə gedəndə artıq orada demək, sübh azandan gün çıxana kimi insan orada niyyət edir ki, orada dayanacağam. Həmən Ərafədə özü gedir, fındıq boyda, yəni fındıqdan balaca, belə daşlar yığır. O daşları yığır, bəli, özü. Yəni, ay, orada satırlar. Bunlar, siz bilmirəm, bu sözləri hansı məntiqlə deyirlər, nəyə əsaslanıb deyirlər, deyir, elə bir söz deyək ki, inandırıcı olsun. Yəni, bu qədər böhtan, bu qədər iftira, bilmirəm, nəyə görədir, niyə görədir, qısqanclıqdır, nədir. Bayaq, bütün bunların mən belə başa düşürəm ki, hacı da toxundu, mən də toxundum. Həc o ibadətdir ki, bax, yenə deyirəm, milyonlarla insanı irqində, dilində,
məhzəbindən, asıl olmayan onları bir yerə birləşdirir və bu cür o İslam düşmənləri narahat edir. İslamı istəməyənləri narahat edir. İslamda birlik olmağını istəməyənləri narahat edir. Ki, necə ola bilər? Biz bu qədər təbliğat aparırıq, yenə insanlar gəlirlər, pullarını xərcləyirlər. Bu səfər də uzun bir səfər ziyarətidir. Bunun gedişi var, gəlişi var, müəyyən orada mehmanxanalar var. İnsan bunları bir qədər düşünsə, görəcək ki, normal qaydalarda insan başqa bir yerə də səfərə gedəndə bəlkə bundan qat-qat artıq pulu xərclənir. Amma bu Allah üçündür, Allah bunu buyurur və Allah da bunu da öz o bəndəsinə buyurur ki, onun bir maddi imkanı əsas önəm daşıyır. Bəli, o getməlidir və o dediyiniz o sualla bağlı ki, bunlar hamısı, yəni bir daha deyirəm, yalan iftiradır, başqa bir şey deyil. O, az öncə yenə qeyd elədim, yəni Peyğəmbərimizin dövrünə bugünə qədər yəni, belə insanlar olub. Həzrətin özünə məzun deyənlər olub. Bəli, bəli, Həzrət Peyğəmbərimiz s.ə.v-in özünə şər atanlar, böhtən atanlar, yəni onun, o Peyğəmbərliyini görən insanlar. Yəni o insanlar o gün də olur, bu gün də var, bu davam edəcək də, qiyamətə qədər də davam edəcək belə var. Necə Peyğəmbərin ətrafında insanların birləşdiyini görüb narahat olurdular. Bugün Kəbənin də ətrafında insanlar birləşdiyini. Bugün də onu, o sözü çıxardanlar, məsələn, mən çox gözəl qeydilər, ona gəlib çatmaz. O sözü deyənlər, o sözü çıxardanlar, onların dalında bir müəyyən o qüvvələr var ki, yəni İslamın vəhdətini, birliyini görürlər, belə bir hər hansı bir vasitələrdən əl atırlar. Məsələn, 1950-ci illərə qədər İslamın yəni, müsəlmanların sayına baxın, 14 əsr olan saya baxın. 1950-ci illərdən, 60-cı illərdən elmi texnologiyanın inkişaf elədiyi bir dövr sayıdı. 20-ci əsr, yəni, işığın ixtira olunduğu vaxtı, bu, kosmosa çıxan, çıxılması, belə bu, yəni, son model deyilək, belə bir şeylərin ixtira olunduğu. Bu dövrdə müsəlmanların artması artıq 1 milyar 800 milyar gəlib çatıb, yəni. 14 əsrdə artmayan müsəlmanlar bu inkişaf dövründən sonra, bu da Allah təalanın bir hikayəsi, yəni, o Allahın dedikləri Quranla üst-üstə düşdüklərinə görədir ki, bu insanların çoxalması. Bütün Qərb, Avropada nə qədər İslamlaşma bu 100 ildə 14 əsr həcm nə qədər isə bu yüzdə Qərb onu 2 dəfə artıqlayıb. Yəni bunu görənlər, büyünlərim, hər hansı bir vasitədən də bir böhtanlar atırlar. Əvvəli bizim Qafqaz müsəlmanları arasında çox gözəl rəhbərliyi var, təşkilatçılıq var. Hər bir zərfdən maraqlanan onun bir rəhbəri var. Qrup rəhbərləri var. Bu get-gedə yavaş-yavaş da bu da təkmilləşir, yəni gözəl bir hal alır. Hər rəhbərin, məsələn, qalma yeridir, o ibadətləri hansı şəkildə necə yerini yitirməsidir. Hər xırda detalları, onlara aidətlənən bir rəhbərlər var. Bu rəhbərlər də hamısı, əlhəmdülillah ki, yəni elm, müəyyən bir elm alan, dini bilgilər alandır. Və bunlar hamısı bilirlər ki, bu şeyləri eləmək haramdır. Yəni, şəriətdə belə bir şey yoxdur, gedəsin, kimsə nəyəsə alasın, belə satasın, ibadətdə orada yerin. Yəni, bunu bilə-bilə, yəni sən bu böhtanları atırsan, yəni bunlar hamısı bununla bir şeylə etmək haramdır. O böhtanları atmaqlarına gələndə mən də bu yaxınlarda belə bir şey, onun arxasında olan bir şeyi üzə çıxartmaq istəyirəm. Qeyd edirlər ki, az öncə sizə qeydilər, yəni hac günah yuma bir makinasıdırmı? Nə burada gelsən şeytana bir qayə bir belə daş atırsan və yaxud da ki Allah Taala'nın Hac surəsinin 26-cı ayəsində orada Allah Taala buyurur ki deyir və təhərbet yəni mənim evimi deyir təvaf edənlərə qiyamda olanlar, rükü və səcdə edənlər üçün belə təmizlə. Bu qadir belə bir istezadan deyir ki, nə ilə təmizləməlidir? Orada tökülən tozum, mozum təmizləməlidir. Yəni belə isteza edənlər bunlar var belə. Bunlara birinci çatdırmaq istədiyim budur ki, Allah Taala isteza edənlərin elə bir isteza edəcək ki, Allah Taala Quran-ı Kərimdə buyurur ki, Allah yəstəcibüm. Yəni Allah onlardan belə isteza edəcək ki və onların isteza edilməsi bu gün ayədə də buyurur ki, və yəmudun fi tuğyanim. Yəni onların istezalarını onlar elə bir vəziyyətə gətirəcəklər. Onlar belə başıboş bir şeylər olur, danışacaqlar özlərinə belə, yəni özlərinin etdiklərini bir əməllərini biləcəklər, yəni səfil bir insan vəziyyətinə gələcək. Bugün bu danışanlara baxıram, görürəm ki, bir mədəni surətdə onun səfiliyini ortaya çıxartmağın özümü bunun bir borc bilərdim, burada da qeyd edilmirəm. Adam hacı Birləşmiş Millətlər Təşkilatına müqayisə edir və qeyd edir ki, Birləşmiş Millətlər Təşkilatında insanlar gəlib, orada nə tək edir, varlı dövlətlər gəlib, güva ki, yəni imkansız dövlətlərə bir dəstək olurlar, qərar çıxardırlar, neynirlər, onlara dayaq olurlar belə. Hacda deyil, belə bir misiyada olmalıdır ki, varlı insanlar toplaşmalıdır bir yerə və ya hacda və ya da hansısa bir yerdə belə və kasıb insanlara belə bir köməklik göstərmədilər və özlərindən də orada bir ixtira elə ki, məsələn, rükü orada müflisləşmək deməkdir, malı əlindən almaq deməkdir, səcdə nə bilim, əsir götürmüş, belə bir mənalar da verilir, danışırlar belə.
bunun səfil olmasının bariz örnek nümayələrindən biri budur ki, adam 30 il bizim Qarabağ torpağımız işğal olunmuşdur. Haq nahaq yeri işğal olunmuşdur. Və 30 ildə həmən onun o dediyi misal gətirdiyi Birləşmiş Millətlər Təşkilatı 3-mü, 4-mü qətnaməsi var idi Azərbaycan haqqında. 4 qətnaməsi. 4 qətnaməsi var idi. Bu, sən necə bunu misal gətirə bilərsən, sən bu dövlətin vətəndaşını, sən görürsün ki, sənin bu dövlətin üçün BMT dediyim bir təşkilat bir qətnaməni yerinə yetirmədi. Bunu Allah razı olsun Ali Başkomandanımızdan, şəhidlərimizdən, qazilərimizdən, ümumiyyətlə xalqımızdan, yəni birlik bir yumruq ətrafında birləşib, o qətnaməni yerinə yetirdik biz öz gücümüz nailəsində belə. Yəni, baxın, onun arxasında duranlar da o, mənə elə gəlir ki, o kimi təşkilatlardır və ya da nəsə belə. Məsələn, adam qeyd edir ki, mənimdir kitabım, məsələn, BMT-nin dəstəyi ilə kitabını çap edir belə. Və kitabına da baxsan, görsən ki, müsəlmanları qarışdırmaq, bir-birinə vurmaq, aralı fitnə salmaq belə. Adama sual verirəm ki, yəni, qardaşım, sənin kitabı çap edə bilər, bən niyə bu Azərbaycan haqqında verilən qətnaməni yerinə yetirmədi? Çünki sənin kitabında bu müsəlmanların bölünməsi, parçalanması üçün bir vəsilədir. Və sən də onun əlində bir alətsən. Və bu günlərin bax eləsilərdən istifadə edib günlərin bu böhtanları atırlar. Amma unutmayaq ki... Azıq, özür istəyirəm, azıq gözəl qeyd elədi, bugün texniki tərəqi bu qədər inkişaf edib. Bugün həcc əməllərini yerinə yetirəndə, şükür Allah, telefon amımızda var. Orada əgər şeytana daş atanda, əgər daşlar satılırsa, onu orada kimsə çəkib görsədə bilər ki... Hər il jurnalistlər də gedir, bizim Azərbaycan dövlətinin mətbuatı jurnalistlər də gedir. Bəli, televiziya işləri gedirlər, ziyarətçilər də bərabə jurnalistlər də gedirlər. Yəni, belə bir faktı yox bir şeyi necə mən insanlara çatdırmaq istəyirlər, mən ona elə... Bugün biz siz o acı qeyd edir, nədənsə insanlar... haqqa, ədalətə olmuş bir şey yox. Belə sanki böhtana, iftiraya, yalana daha çox meyilli olublar. Bir yalan, fake xəbər yayılan kimi hamı elə bil ki, inanmaq istəyir ona. Bir bunu əsaslandır. İmamlarımızdan bir hədis var, deyir, haqqla batilin arası 4 barmaqdır. Deyirlər necə, deyir, hər qulağınla eşitdiyi vənamdır. Gözünlə gör, ona səninlə. İnsanlar görmədi, eşitdikləri şey dərhal illər qəbul illər və o dediyiniz şeylər də yəni... Və yaxud üzr istəyirəm, sarı mətbuata inanmaqdır və yaxud da qəribə bir şeylər eşitməyə xoşlayırlar. İnanın, həcdə, məsələn, cavanlar görürsən ki, yaxşı insanlara kömək edirlər, yardım edirlər, onların ziyarətlərində, indi bayaq zəmzəm suyunda, təvafı etdiyidən sonra, İbrahim məqamında namaz qıldıqdan sonra orada gedirlər zəmzəm suyunda insanlar. İnsanlar bir-birinə zəmzəm suyu verirlər. Onun gözəlliklərindən, onun, necə deyim belə, möhtəşəlimdən, müsbət orada mənfi heç nə yoxdur. İnanın, mənfi təsəvvürümə gətirə bilərəm ki, orada nə? Mənfi olsa insan ikinci dəfə ora getmək istəyərmi? Üçüncü dəfə təkrar-təkrar ora getmək istəyərmi? Bəzilər deyir, kimsə ora al-verə gedir, kimsə ora nəyəsə gedir. Bilirsiniz, o sözləri deyən insanlar bir qədər düşünsünlər, fikirləşsinlər, sözlərini əsaslandırıb demək lazımdır. Hacı, bəli, al-verə də gedən ola bilərdi, amma bu həcc ziyarətinə xələt gətirmir axı, bu iş hansısa bir insan nə iləsə məşğulsa. Burada yenə deyirəm, baxın, Hacı bayaq dedi, insanlar ağ geyimdə Allaha zikir edirlər, ləbbeyk, Allahümə ləbbeyk, ləbbeyk, Allah şərikə ləkə ləbbeyk, ağız, dil zikirlə məşğuldur. Bilsən, göz ancaq nə görür? Məsələn, Kəbə evini görəndə bir neçə işəyə baxmaq ibadət səbabı verirlər. Onlardan biri də nədir? Kəbə evinə baxmaq özü bir ibadət səbabıdır. İnsan isə orada nə namaz qılır, nə oruç durur, nədir? Belə baxırsan, Allah tala hədislərimizdə var ki, sənə ibadət səbabı verər. Bilirsən, o qədər gözəlliyi var bu ibadətin içində. Adi halda insan, yenə deyirəm, 5 metr, 10 metr yerimək hal olmur. Həcc ziyarətində, təvafında, məsələn, Kəbə evini 7 dəfə təvaf etmək, Səfa Mərvanı səy etmək, bunlar hamısı piyada hərəkətlərdir. Ərafatdan Müzdəlifəyə, Müzdəlifədən Minaya, Minadan şeytanı daşlamağa insan bunları piyada hərəkət edir. Gör, insanın içində nə qədər məhəbbət, sevgi, ilahi bir eşq var ki, insan bunları edə bilir, insan bunlara razılaşır, insan bunları qəbul edir. Bu kimi sualları işləndə həqiqətən insan təcrübədir. Sonda bu məsələyə toxunaq, al-ver məsələsinə, bu ümumiyyətlə çoxları həmişə bu söz deyir, al-verə gedirlər, həcc al-verə gedirlər. Mən şəxsən müşahidə eləməmişəm, söz yox. Amma tutaq ki, kimsə, məsələn, buradan hər hansı bir kiçik bağlama məhsul alır, məsələn, qızıl ola bilər, misalən deyirəm də, aparıb orada
tutaq ki, satır, başqa bir məhsul alır, gətirir və bundan da öz yol pulunu, otel pulunu və yaxud da indi bu həc pulunu, əgər bunu bu cür nə əvəzləyəsə, burada haram, günah bir şey varmı? Məsələn, mənim xatırlayıram ki, keçmişdə dəvə ilə yol gedəndə karvanla onlar hansısa bir məhsulu aparardılar, hansısa şəhərlərdə satardılar, özlərinin yemək pulunu, yol pulunu təmin edərdilər və bundan da həc ziyarətini də bu vasitəyinə ziyarət edirdilər. Də burada problem var mı? Gəl, inan o dediyiniz adamlar bir-iki nəfərdəyiz, burada problem də yoxdur. İkinci bir məsələ, Hacı bayağı gözəl qeyd elədi. Bugün bizim Azərbaycan Həc Missiyası, Qafqaz Müsəlman İdarəsi bu təşkilatı öz üzərinə götürüb, bu rəhbərliyi. Burada siz dediyiniz o çətinliklər var idi ilk əvvəldə, inanın 90-cı illərin əvvəllərində belə. Sonraki dövrlərdə, bugün artıq elə bir vəziyyətdədir ki, orada inan heç bir çətinlik, heç bir sıxıntı yoxdur. Hər bir şey gözəl şəkildə sadəcə hacıya gedən, həccə gedən, həcc ziyarətinə gedən insana bir qədər səbir, təmkin lazımdır ki, orada idarə tərəfindən təyin olunmuş o ruhanilər, din xadimlər, din rəhbərlər onların dediklərinə əməl eləsinlər, o ziyarətləri çox gözəl keçəcək, çox möhtəşəm keçəcək. Mən sizin o sualınıza uyğun olaraq, yəni, heç onlara varmaq istəməzdim. Ticarət, həm ziyarət, həm ticarət deyirlər, ticarət, yəni, belə deyilir, yəni, insanın görə biləcəklər işlərlərin içərisində ticarət işi ən bərəkətli iş sayılır. Və o, önəm də verir, Allah-u Teala, məxsusul olaraq da vay lülil mütəffifin var belə bir, Quranda belə bir ayətdir, vay olsun ticarət, yəni o ticarətə çəkilə ölçüdə aldadandansa, yəni bunun bərəkəti var, bunun özəlliyi var və bunu aldadanları da Allah-u Teala dedir ki, bu nədir? Yəni bu ticarət ola bilər, edə də bilər, buradan da ora aparır, buradan da ora gəlir. O da hər bir insan deyil, bu bir, yəni heç kim bunu, yəni... Bəli, çətin bir prosesdir, məsələdir. Orada yorğunçuluq olur ibadətdən, əlindən orada kimdə al verir? Bu kimsə, bunu yəni, kimsə nəsə oradan ilkində ailəsinə gətirirsə, bir hədiyə gətirirsə... Əsas məsələ odur ki... Ailəsinə bir hədiyə alıb gətirirsə, nəsə gətirirsə, bunu al verir, gedirsə... Amma biz bu qədər, bu nətə edirin, Hacı da mənlə bərabər, biz indi bir 10 ildən artıq bu ziyarətdə getmişik, gəlmişik belə. Yəni, bunların içərisində biz belə bir rast gəlməmişik, kimsə neysə, kimsə indi ailəsində bir hədiyə alıb gətirsə, məsələn, o müqəddəs yerlərdən, indi ola bilər təbərrük, indi birinin imkanı var, məsələn, bir ondan xurma gətir, birinin imkanı var, məsələn, övladı üçün qızıl əşyəmi, nəsə bir şeylər gətirsə belə, bu şeylər, bunların içərisində indim, yəni insanlar, yaradılışın içərisində insan ən mükəmməlidir və insanı digər yaradılışlarına fərqləndən də insanın da ağlıdır. Dərrakəsidir, düşüncəsidir, qabili. Yəni, bu insanın, Allah-u Teala Quran-ı Kerimdə nə dedi ki, mən sənə görən göz, düşünən beyin, danışan dil, dodaq, iki dənə yol vermişəm. Bunun içərisində təhdük kimsə nəsə edə bilər, bunu hamının adına yazmaq düzgün deyil. Əhsən. Yəni, bu, Allah-u Teala bilir, dedi ki, bax, mən sənə iki dənə yol vermişəm. Biri bu yolu azanlar var ki, olacaq ki, olubdur ki, Allah-u Teala mən sənə iki dənə yol vermişəm. Və bunu yoldan, azan yoldan qayıtmaqdan ötərdə o bizə ibadəti Allah-u Teala bizə nəsib edirlər. İndi bunun biri içərisində, məsəl üçün, bir cəmiyyətdə bir nəmi yaşayaq, məsəl üçün, gözə cəmiyyət. Amma görürsən, içərisində, məsəl üçün, bir nəfsinə hakim ola bilir, nəsə, hansısa bir cinayəti törədirsə, bu deməkdir ki, Azərbaycan xalqı bu cinayəti törədir. Hacı, namaz qılan bir nəfər indi hansısa bir günah edir, xəta edir ki, bu təbii insandır da və bir nəfər dar düşüncəli edir, bu namaz qılanan hamı belədir. Və namazı da gözdən başlayı salmağa, namaz qılanların hamısı. Qardaş, bu insan belədir. İndi hacı da, bir nəfər indi bir hacı xilaf iş gördü, deyir hacılar hamısı belədir. Bizim mövzumuz, bunları mən tamaşaçılardan xahiş edərdim ki, bu sözlərə varmasınlar, bu suallara varmasınlar. Əgər bu suallar onlarda narahatçılıq yaradırsa və yaxud da ki, qaranlıq bir məsələ varsa, mən çox xahiş edərdim ki, onlar hər hansı bir məntəqədə yaşayırlarsa, orada məscidlər var, bizim ilahiyyatçılarımız var, ruhanilərimiz var, İslam şünaslarımız var. Geçsinlər orada öz suallarının cavablarını alıb rahatlaşsınlar. Yəni, bugün şükür halda yenə deyiləm, sosial şəbəkələrdə kifayət qədər bu cavabları almaq olar. Yəqin də bizim verilişimizdə yayılanda tamaşaçılar özlərinə lazım olan o sualları cavablandıracaqlar. Cavablarını alacaqlar və sizə də təşəkkür edirik belə bir... Sonda, yəni Hacının sözünə qüvvət olaraq, yəni bu tamaşaçılarımızdan, izləyicilərimizdən, yəni bir xahişim budur ki, yaşayırlar, görürlər ki, imtihan dünyası,
bu yaşadıkları müddətdə neçədən neçə insanları dəfin ediblər, neçə övladlar dünyaya gəlir. Yəni, nə qədər yaşasaq da axırı bir ölümdür. Son ölüm. Son ölüm. Bunu Allah Tala bu bize yazdırdı. Bu neçə ömür, istəyən 100 və artıq yaşayarak, yəni sonu ölümdür. Yəni elə yaşa ki, sən sabahların, yəni səni cənazaya qoyularkən, o dəfn edərkən, elə yaşa ki, sən özündən sonra sənə rəhmət oxudura bilə bir kütlə bırax. Elə evlatlar böyük ki, sənə o rəhmət oxudura bilsinlər. Elə əməllər et ki, sən sabahların, belə bir misal gətirirlər, alimlərimizə belə dedir, qəlb sanlığı deyir, üç şey gedir deyir. Ailə üzvləri gedir, malı mülkü gedir, bir də əməlləri gedir. O dəfindən sonra mal mülkdən ailə üzvləri qayıdır gedir, əməllər qalır, qiyamətə qədər qalır. Yəni, tövsiyəm, nəsiyyətim budur ki, yəni, baxın, görün, bir müddətdən sonra... Tələskənliyə yol verməsin. Bu müddətdən bir dünyanı daşır. Yəni, sonumuz ölümdür, sonumuz... Harada geçsək, nə tərs olsa belə, Quranda da buyuruyor, böyle kündü fi burucu müşəyyədə, yəni qaraların arasında olsun, yəni arasında olsun belə, bu ölüm haqlayacaq belə. Və Allah Teala buna fürsət verir, gücün çatırsa, imkanın çatırsa, yəni Allah Teala da səni məcburləm ki, sən evin, eşini sat, neyse sat, belə hacı get. Sadəcə Allah Teala belə bir fürsət mövsüm verir bizə. İmkanın çatırsa, o sabahlarımı getdiyin yerə bir hazırlığını gör. Allah Teala Quranda da nə buyuruyor, xuzu hizrəkim, yəni hazırlığınızı alın. Hazırlığınızı görün. Yəni, orada bizim hazırlığımız nədir? Allahı tanımaq, Peyğəmbəri tanımaq, günahlardan əf diləmək, üzərimizdə olan hansı bir xətalarımız var, onu Allah Taala bağışlamadır. Bu fürsət də Allah Taala mənə verib, sənə, sizə tamaşaçıları verib, imkanınız daxilinizdə. Bunu indi bir gün haradasa atmaca atarlar, deyərlər, hacı gözəl qeydlərdir, çox mən ona razıyam. Demək, buradan gedib Avropada istirahət edənlərə, və hətta Avropaya bir şey də gedim. Avropaya deməsən, istirahət getməkdən ötəri. Sənin bank, oranın pulunu, o viza xərcləri çəkəndən başqa, sənin bank kartında da bir müəyyən miqdarda bir neçə min sən, yəni 10 mindən də yuxarı bir pulun olmalıdır ki, sənin orada törətdiyin bir xətanın əmniyəsə belə sən birdən qaçarsan, onu səndən yox, oradan sığorta yox. Aha, səndən bunu istəmir, sənin gücün çatdığı qədər pulun varsa, bunun əksinə, hadi sənə Allah talasan o şəraiti yadadır ki, bax, sənin bir dənə xətana görə oradan sənin pulu tutub əlinə alır. Amma sənin bir dənə xətana görə gedib sən orada Allah taladan tövbə deləmək, bağışlanma deləmək, sənin o üzərində olan xətalar Allah tala səni qaldırır. Yəni, bu fürsətdən gücün çatdığı qədər dəyərləndirməyə bacarmaq Allah tala, yəni insanlarımıza nəsib eləsin. Qalan bu söz söhbətlər, deyilən söz söhbətlər həmişə olub, olacaq da, Peyğəmbərimizin dövründə də, Peyğəmbərimizə iftira atanlar da, böhtən atanlar da, Peyğəmbərimizə gərək bir ədalətli oldu. Yəni, bu Quranla da, yəni, zatən yəni insanların içərisində ən ədalətli olanı Allah Taala Peyğəmbər seçir və bir Peyğəmbərimizə gəlib bir insanın ki, sən ədalətli ol deməsi, yəni o dövr olduğu üçün bu gün də o var. Buna da deyəcəklər. Hacı, üzr istəyirəm, mən indi hər şeyi əvvələ maddiyyat həll eləmir. Əgər maddiyyatı qalsa, pandemiya dövründə bu pulumuz da var idi, imkanımız da var idi, gücümüz də var idi, amma nə idi? Yol bağlı idi. Nə qədər eləsəydi, təsəvvür elə, milyonlarla insan oranın arzusu ilə gedib ona çata bilmədilər. Sovet dönəmində bizim atalarımız, babalarımız ora gedə bilməyiblər. Bugün Allah bir fürsət açıb, acı çox gözəl qeyd edirdi. Bizim o 44 günlük müharibədən sonra artıq şəhidlərimiz bizə bir qurur verdi. Biz Hacı ilə neçə ildir həm zəvvar kimi, həm xidmətçi kimi gedirik ora. Həmişə biz orada səfərdə olanda bizim üçün ən qaranlıq sual, ən narahat edici sual torpaqlarımızın düşmən tapdağında olmasıydı. Şükür, əlhəmdülillah, artıq 2 ildir biz həc ziyarətinə bir qalib xalq kimi, müzəffər bir xalq kimi gedirik. Bunu da bizə nəsib edən həm ölkə başçısıdır, həm şəhidlərimiz, həm xalqımızın birliyi, vəhdəti. Baxın, burada da birlik, vəhdət öz sözünü göstərdi. Və həc də birlik, vəhdətdir, bir daha İslamda öz sözünü göstərdir. Və birlik, vəhdəti istəməyən insanlar həm ölkəmizdə var, həm dinimizdə var. İnşallah ki, Allah bütün arzusunda olanlara Allah Teala həcc ziyarəti nəsib eləsin. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin. Din dövlət rəhbərlərimizi qoyursun. Üç rəngli bayrağımızı daim bayraqlar içərisində uca eləsin. Bundan sonraki günlərimizi xeyirli eləsin. Allah həcc ziyarətinə gedənlərin də ziyarətlərini qəbul eləsin. Həcc arzusunda olanlara da həcc nəsib eləsin inşallah. Amin. Çox sağ olun, var olun. Hacıları təşəkkür edirəm sizə. Ətraflı məlumat verdiyiniz üçün. Əlbəttə, yenə də danışmağa söz çoxdur. Cavablar var. Kifayət qədər subutlar, dəlillər, cavablar var. Sadəcə, inşallah onu dinləyib
belə deyək ki, qəbul edən şəxslər lazımdır, bəzi o irad tutan, həmişə irad bildirənlərə açıq aydın sübut olunur və yaxud da ki, açıq aydın deyilir ki, bu belə deyil, bu siz düşündüyünüz kimi deyil. İnşallah ki, qəbul edərlər və sonda bunu da icazənizlə deyək ki, bəziləri deyir, hacılar heç getməsin ora, o pulu xərcləsinlər kasıba imkanı. Hacılar kifayət qədər, biz bunun şahidi illərlə, kifayət qədər edirlər, lazımı yerlərə xərcləyirlər, sadəcə bunu demirlər. Desələr, deyəcək, insanlar deyəcək ki, bunlar reklam edirlər, bunlar riyakardırlar. Demədikləri üçün çoxları elə bilir ki, bunlar heç nə eləmir, sadəcə gedirlər, ora ziyarət edib gəlirlər. Bax, bu bir problemli bir məsələdir. İnşallah bundan sonra elədiklərini desələr, bu insanlar da bilsinlər ki, bunlar nə qədər iş görürmüşlər cəmiyyətdə. Yox, belə bir və etməyənlər deyilsin. Sağ əlinə etdiyini, soları bilməməlidir. Belə. O baxımdan onu, bizim cəmaatımız demirlər bunu. Amma bəli. O çox gözəl bir adət ənənədir, o nötər deyilir, vəqf. Yardım etmək, vəqfçilik ənənəsi tarixən xalqımızda var, mətin içərisində var bəni. Və bunu xeyriyyətçilər var, yerinə yetirirlər, eləyirlər. Ən böyük xeyriyyətçilərimizdən biri elə hacı olub. Elə hacı Zeynal abinin tağı bir hacı olub. Hacılar elə həmişə xeyriyyətçi olublar. Amma o da doğru deyil ki, sən bütün əlində olan qalanı ver, heç yerə getmə. Məsələn, mən belə deyək də, bu qətiyyən doğru deyil. Əlbəttə, kimsə acından ölürsə, kimsə həqiqi mənada ehtiyaclıdırsa, bunu görəsən və buna heç nə etmədən gedəsən gəzməyə, ziyarətə doğru deyil. Biz dəfələrlə hədislərdə, rəvayətlərdə buna rast gəlib, ibrətamiz hekayələrdə rast gəlib ki, məsələn, həccə gedən insan görüb ki, qonşusu acdır. Həqiqi mənada. Bəli, bəli. Götürüb öz həcc pulunu ona verib, həccə gedməyib. Qaydanda gəliblər onun həccə yoldaşları, qonşuları, deyir, axı biz səni orada gördük. Yəni, bunun kimi... Hacı, bu da bütün insanlara aid deyil. Bəli, ibrətlərdir, bunlar ibrətlər... Yığışdır həcci qoy kənara, məşədik əlvanı qoy kənara. Bəli, belə... Bu doğru deyil, axı. Allahın əmridir bu. Mən inanıram ki, bizim Azərbaycanımızdan gidən həcc zəvvarlar, onlar öz qonşuları ilə də, qohumları ilə də, ehtiyacı insanlarla da maraqlanıb, sonra həcc yoluna davam edirlər. Hacı, bir daha sizə minnətdaram. Söz çoxdur, adam danışdıqca danışmaq istəyir. Amma əlbəttə bizim izləyicilərimizi maraqlandıran suallar, daha ətraflı məlumat əldə etmək üçün kitablara müraciət olunmalıdır. Ümumiyyətlə, həcc missiyası, həcc ziyarəti, həcc səfəri haqqında, oradakı o əməllər ki var, ayinlər ki var, onların daha mənasını, mahiyyətini bilmək üçün müəyyən kitablara başvurmaq lazımdır ki, Əlhəmdülillah, bugün Azərbaycanımızda belə sambalı kitablar, ədəbiyyatlar yazılıb. Onlardan biri sizin qələmə aldığınızda, səhv etməsəm, bəli, toplayıb hazırladığınız və hacı sizin. Mən icazənizlə verilişdən sonra mən bunları təqdim edəcəm. İnşallah müraciət edin o kitablara. Başqa kitablar da var bugün. Bəli, əlbəttə ki, başqa digər həcm mövzumu ilə bağlı yazılan kitablar var ki, onlara müraciət edin inşallah. Xüsusən də həcc ziyarət gedən və hazırlaşan insanlar mütləq şəkildə hər hansı bu bizim də təqdim edəcəyimiz və yaxud da digər kitablara da müraciət edib oxumaqları gərəkdir ki, insan etdiyi əməlin mahiyyətini, mənasını bilsin. Bir daha təşəkkür edirəm sizə. Bir sözü deyim, artıq Qafqaz müsəlmanlar həcc missiyası ziyarətçilə zəvvara gedənlər üçün gündəlik həcc ziyarətinə bağlı Təzəpir məscidində dərslər qoyub. Hər gün o dərslərdə iştirak edə bilərlər. Çox sağ olun, var olun. Əziz və möhtərəm izləyicilər, Allah hər birinizdən razı olsun. Verilişimizi bəyənib paylaşmağı unutmayın. Hər həftən cümə axşamı mənəvi dərs proqramını izləməyi də unutmayın. Sağ olun.